Xaçmaz rayonunun Xuda şəhərində uzun illərin nigaran yol həsrəti axırı ki bu ilin iyun ayında özəlliyini tapdı. Yol deyib haray çəkən Xuda sakinlərinin gözünü qamaşdıran asfalt yollar indi də göbələk kimi qaxac bağlayıb göz çıxarır. Açılış mərasiminin təbrik çıxışını mürəkkəbi qurumamış, bitumu quruyub daşı çıngılından ayrılan asfalt yollar artıq sıradan çıxmaq üzrədir. Hələ ayaq basıb mübarək deməyə belə bəzilərinin heç fürsəti də olmadı. Bu yolların maliyyə əməliyyatları bitməmiş, yollar artıq öz istifadə yararlılığını bitirir. Artıq yeni istifadəyə verilən bu yol qovşaqlarında intensiv bərpa işləri aparılır. Açığı bu barədə yol infrastrukturunun nizamnaməsi və asfalt yol platformalarının təməl qaydalarından danışmaq belə lüzumsuz və yersizdir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinə bu yolları göstərib sual vermələsəydik, yəqin ki, arqument olaraq təcrübəsizlikdir deyib bizləri təcrübləndirməzdi. Yeni çəkilən yol bir mövsümün sonuna qədər yararlılığını saxlaya bilmirsə, heç bu suala da ehtiyac olmur. Bəs sualı kimə verməliyik? Xuda şəhərindən Qusar istiqamətinə gedən yolda isə asfalt qatında avtomobil şinlərinin ölçüsü boyda dərin batıqlar əmələ gəlib. Yolun bəzi hissələrində isə asfalt qatı mal təzəyi kimi şişib, səkilərə yansıyıb. Yellə gəlib, sellə gedir bu yollarımız.